Salam hörmətli tamaşaçılarımız, çox vacib bir xəbərlə qarşınızdayıq. Bildiyimiz kimi bir neçə saat öncə Kanada hökuməti 2021-ci ildən bəri Türkiyəyə tətbiq olunan embargonun ləğv olunması barədə məlumat yaydı və bu barədə artıq Türkiyə tərəfi də məlumatlandırılıb. Əsas səbəb isə artıq Türkiyənin İsveçin NATO-ya daxil olmasına razılıq verməsi məsələsi oldu və məhz bu prosedur icra olunduqdan sonra o embargo da ləğv olunacaq. Bu embargo nəyə görə məhz tətbiq olunmuşdu Türkiyəyə? 2021-ci ildə Kanada hökuməti Dağlıq Qarabağda 44 günlük vətən müharibəsində Türkiyənin Azərbaycana satdığı TB2 Bayraktar balarından istifadəyə görə məhz Türkiyəyə embargo tətbiq elədi. Embargonun əsas məqsədi nədən ibarət idi? Belə ki, bu PUA-ların kamera sistemləri, gecə görmə sistemləri və kamera müşahidə sistemləri məhz Kanada şirkətləri tərəfindən istehsal olunurdu və Türkiyəyə gətirilirdi. Yəni, TB2 Bayraktarın kamera hissəsi məhz Kanadada istehsal olunurdu. Bu məqsədlə məhz Kanada çalışırdı ki, Türkiyəni bu məsələdə yoğursun, bu çətinləşdirsin, istehsalatı çətinləşdirsin, ithal ixrac prosesləri ləngisin. Lakin sonunda nə baş verdi? Hal-hazırda embargo məsələsinə toxunan Türkiyəli ekspertlər bildirir ki, artıq bu embargonun aradan qaldırılması bizim üçün heç bir önəm daşımır. Söhbət ondan gelir ki, məhz 2021-ci ildə embargo tətbiq olunandan sonra Türkiyənin Aselsan şirkəti həmin kameraları daxili imkanlar hesabına TB2 Bayraktar üçün istehsal elədi və Bayraktar şirkəti üçün istehsal olunan bu kameralar TB2 Bayraktarlarda sınavdan keçirildi və uğurlu nəticələr göstərdi. Məhz bundan sonra artıq TB2 Bayraktarlar nəinki Türkiyə silahlı qüvvələri üçün, eyni zamanda xarici dövlətlərə ixrac üçün də istehsal olunmağa başladı, davam elədi, istehsal dayanmadı. Hətta bu barədə Səlcuq Bayraktar da rəsmən açıqlama vermişdi, bildirmişdi ki, Aselsan şirkəti TB2 Bayraktarların kameralarını daha yüksək keyfiyyətli, daha dəqiqliyili, həm gecə görmə sistemləri ilə, həm müşahidə sistemləri ilə istehsalını icra edir və Bayraktar şirkəti bu barədə heç bir çətinlik yaşamır. Bəs Kanada şirkəti nəyə görə məhz 44 günlük vətən müharibəsindən sonra bu embargonu tətbiq elədi? Bir növ Ermənistana dəstək kimi bu algılandı. Eyni zamanda açıq-aşkar tərəfkeşliyin şahidi olurduq biz həm müharibə dövründə, həm müharibədən sonrakı proseslərdə. Məhz onu qeyd eləmək lazımdır ki, 44 günlük vətən müharibəsində Azərbaycan ordusu Qarabağda erməni ordusuna, erməni silahlı qüvvələrinə məxsus 500-dən çox döyüş texnikasını, 500-dən çox hədəfi, müxtəlif təyinatlı hədəfləri məhz TB2 Bayraktar sistemləri ilə vuraraq məhv eləmişdi və ümumilikdə TB2 Bayraktardan istifadə olunmaqla Ermənistan ordusuna 1 milyard dollardan çox ziyan verilib, tələfat verilib. Bu çox böyük rəqəmlərdir və həmin zaman artıq qəribdən olan mütəxəssislər, eyni zamanda Amerika Birləşmiş Ştatlarında yerləşən və Kanadada yerləşən mütəxəssislər başa düşdü ki, Türkiyə ordusu, Türkiyə müdafiə sənayesi çox böyük bir inqilaba imza atıb hərb sənayesində, hərb sahəsində və olduqca uğurlu bir layihə hazırlayıb və TB2 Bayraktarların məhz döyüşdə tətbiqi artıq buna bir ispat idi. İlk olaraq TB2 Bayraktarlar baxmayaraq ki, Suriyada istifadə olunmuşdu, Suriyadakı hədəflər məhv edilmişdi. Lakin bildirmişdilər ki, bu tip PUA-lar digər dövlətlərdə də istehsal olunur. Məhz TB2 Bayraktar özünü 44 günlük vətən müharibəsində doğruldu, təsdiqlədi və daha sonraki proseslərin şahidi olaraq demək olar ki, Ukrayna müharibəsi, Rusiya-Ukrayna müharibəsi başlayanda 2022-ci ilin martın 24-də üzr istəyirəm, fevralın 24-də Rusiya-Ukrayna müharibəsi başlayanda artıq Türkiyə bir hissəsini, bir belə deyək, partiyanı satmışdı. Ukrayna ordusuna və Ukrayna silahlı qüvvələrinin arsenalında artıq TB2 Bayraktarlar var idi. Ukraynalı mütəxəssislər bunun test uçuşlarını icra edirdilər və hələ müharibəyə qədər, Rusiya-Ukrayna müharibəsinə qədər artıq Ukrayna Qarlovka istiqamətində belə deyək, atəşkəs dövründə müəyyən atışmalar, toqquşmalar olduğu vaxtlarda Qarlovka istiqamətində Rusiyaya məxsus 2 ədəd 122 mm-li D-30 haubitsasını məhv eləmişdi TB2 Bayraktar zərbə puası ilə və bu sonun başlanğıcı idi. Artıq Rusiya tərəfi də yaxşı başa düşürdü ki, TB2 Bayraktarlar olduqca təhlükəli rəqibdir, təhlükəli belə deyək,
düşməndi döyüş meydanında və onlara qarşı mübarizə aparmaq üçün effektiv vasitələrə ehtiyac var və məhz Rusiya-Ukrayna müharibəsi başlayanda 2022-ci ilin fevralın 24-də müharibənin ilk günlərində müharibə başlayanda biz Rus tanklarının üzərində xüsusi dəmir maniyələr görürdük. Həm deyək ki, Rus tanklarının, döyüş maşınlarının, eyni zamanda müxtəlif qurğularının, zenit raket komplekslərinin üzərində dəmir qurğular görürdük. Bu da nəyə işarədir? Onlar həmin dəmir qurğuları ona görə qoyurdular ki, təbii ki, Bayraktar zərbə endirərkən bir qədər zərbə gücünü ləngitsin, amma bu nafilədir, heç bir xeyri yoxdur. Çünki təbii ki, Bayraktar Cirit, Umtaz, eyni zamanda MAM-L, MAM-C kimi, Togan kimi yüksək dəqiqlikli və idarə olunan raket sistemlərinə malikdir ki, çox böyük patlayıcı gücü daşıyır və patlama radiusu olduqca böyüdür. Hər hansı bir döyüş texnikasının təbii ki, bayraqlardan zərbə endirdikdən sonra qaçmaq imkanı yoxdur və biz bunun bariz nümunəsini göstərə bilərik 44 günlük vətən müharibəsində açıq-aşkar Müdafiə Nazirliyinin yaydığı rəsmi görüntülərdə, rəsmi məlumatlarda görürdük ki, həmin kadrlarda izləyirdik ki, düşmənin demək olar ki, bütün vasitələri, həm atəş mövqələri, həm hərbi təyinatlı belə deyək, dallanacaqları, sığınacaqları, düşmənin döyüş texnikaları, onların T-72 tankları, piyadaların döyüş maşınları, reaktiv artilleriya sistemləri, BM-21 qrad sistemləri xüsusilə qeyd eləmək lazımdır. Atəş mövqeyində olduqca effektiv silah idi ordumuza qarşı və təbii ki, bayraqdarlarla çoxlu sayda düşmənin reaktiv artilleriya sistemlərini məhv elədi. Eyni zamanda zenit raket komplekslərini, artilleriya qurğularını, motomexanizləşdirilmiş vasitələrini məhz təbii ki, bayraqdar pilotsuz uçuş aparatları ilə, zərbə puaları ilə məhv eləmişdi və Kanada məhz 44 günlük vətən müharibəsində bu zərbə puallarından istifadə olunduğuna görə Türkiyəyə embargo tətbiq eləmişdi, bildirmişdi ki, biz bu kameraları artıq təbii ki, bayraqlar üçün tədarük eləməyəcəyik. Ancaq nə baş verdi? Rusiya-Ukrayna müharibəsi başladığıdan sonra artıq həmin puaların müharibənin gedişatında səhv eləmirəmsə artıq ikinci ayında növbəti partiyasının Türkiyə satışını icra elədi Ukrayna ordusuna. Həmin vaxt artıq təbii ki, bayraqlar bir növ qəhrəman zərbə puası kimi, bir növ qəhrəman xilas edici kimi təşviq olundu, təbliğ olundu bütün dünya ictimaiyyətinə ki, Ukrayna ordusunda bu tip zərbə puaları var və Rusiyaya böyük itkilər verdirir bu zərbə puaları. Eyni zamanda Rusiyada hətta rəsmi müraciət ünvanlamışdı Türkiyəyə ki, xahiş etmişdi ki, bu zərbə puallarını Ukrayna ordusuna satmasın. Amma həmin dövrdə bütün Avropa dövlətləri, bütün söz sahibi olan dövlətlər, Qərbdə, eyni zamanda Amerika Birləşmiş Ştatları birbaşa dəstəyini nümayiş etdirirdi Türkiyəyə, məhz təbii ki, bayraqlarının Ukraynaya satışı istiqamətində. Bütün bunların fonunda artıq bugün embargonun aradan qaldırıldığını elan elədi Kanada tərəfi, amma bir daha bildirirəm, Türkiyəli ekspertlər, hərbi ekspertlər xüsusilə bildirir ki, artıq bu embargonun aradan qaldırılması bizim üçün elə də bir böyük əhəmiyyət daşımır. Çünki təbii ki, bayraqlardan sonrakı dövrdə Türkiyə daha böyük nailiyyətlər əldə edib, akıncı zərbə puaları həm buna demək olar pilotsuz döyüş təyyarəsi, çünki akıncı zərbə puaları həm də havadakı rəqibləri ilə, yəni döyüş təyyarələri və döyüş helikopterləri ilə birbaşa təkə-tək mübarizə aparmaq gücünə malikdir. Yəni akıncı zərbə puallarında, döyüş təyyarələrində, pilotsuz döyüş təyyarələrində məhz hava-hava tipli, təkcə hava-yer kateqoriyalı yox, hava-hava tipli raket sistemləri də yerləşdirilib. Hətta bundan sonrakı dövrdə yeni nəsil texnologiyaların, yeni nəsil zərbə puallarının, pilotsuz uçuş aparatlarının istehsalının da biz şahidi oluruq. Ona görə də bugün məhz Kanadanın hər hansı belə deyək embargonun aradan qaldırılması məsələsi Türkiyəyə qarşı edilmiş bir jest deyil, sadəcə olaraq bir qədər münasibətlərin yumşaldılması istiqamətində atılan bir addım kimi qiymətləndirilə bilər.